Bakı Dövlət Universitetində növbəti kadr dəyişikliyi aparılıb. Bu barədə Oxaza Bakı Dövlət Universitetindən məlumat verilib. Bildirilib ki, universitetin elm və innovasiyalar üzrə prorektoru, AMIANA müxbir üzvü professor Aydın Kazımzadə öz ərizəsinə əsasən tutduğu vəzifədən azad edilərək rektorun elm və təhsil üzrə müşaviri vəzifəsinə təyinat alıb. Onun yerinə fizika-riyaziyyat elmləri doktoru professor Hüseyn Məmmədov, ümumi məsələlər üzrə prorektor vəzifəsinə isə Mahir Hüseynov təyin edilib. Bundan başqa biologiya fakültəsinin dekanı Akif Quliyev səhhəti ilə əlaqədar öz ərizəsinə əsasən vəzifəsindən azad edilib. Dekan seçkilərinə qədər müvəqqəti olaraq həmin vəzifənin icrası fakültənin dosenti Çingiz Məmmədova tapşırılıb. Elmi kitabxananın direktoru Sara İbrahimova öz ərizəsi əsasında tutduğu vəzifədən azad edilib. Kitabxananın direktoru vəzifəsinə kitabxanaçılıq informasiya fakültəsinin dosenti Nigar İsmayılova təyinat alıb.